Bilirdinizmi, əslində depressiyanın əlamətlərini yaradan faktorlar qan müayinənizdə gizlənə bilər. Həqiqətən də qan müayinəsində bəzi göstəricilər, xüsusilə bəzi anemiya testləri bizə əslində insanın depressiv əlamətlərini göstərən bir çox müayinələri təsdiq edə bilər. Yəni qanınızda bəzi maddələrin çatışmamazlığı sizdə depressiya kimi əlamətlər yarada bilər. Yəni insan özünü yorğun, əzgin hiss eləyir, sanki enerjisi yoxdur. Hər şeydən marağı itir, heç nə eləmək istəmir, evdən bayıra çıxmaq istəmir. Bunun əsas səbəblərindən biri kimi bədəndə dəmir azlığı və ferritin çatışmamazlığıdır. Bu maddənin bədəndə çatışmamazlığı beynimizdə bizi motivasiya eləyən bəzi maddələrin, serotonin, dopamin, noradrenalin kimi maddələrin sintezində iştirak eləyir. Ona görə qanınızda bu maddələrin çatışmamazlığı sizə depressiya kimi əlamətlər yarada bilər. Ona görə biz bu pasientləri müayinə eləyəndə mütləq şəkildə qanda vacib olan bu və digər bir neçə təhlilləri yoxlayırıq. Ondan sonra əgər həqiqətən depressiya varsa, bundan sonra xüsusi dərmanlarla depressiyanı müalicə edirik.